Rusiya-Ukrayna sərhəddində Ukrayna tərəfə keçmək istəyən azərbaycanlıları daşıyan avtobus patladılıb. Bu barədə sosial şəbəkələrdə məlumat yayılıb. Bildirilib ki, Ukrayna tərəfə keçmək istəyən azərbaycanlıların avtobusu vurulub. Partlayış nəticəsində xeyli sayda ölənlər var. Onların arasında daha çox Zərdab rayonundan olan həmvətənlərimizin həlak olduğu bildirilib. Belə ki, Zərdabın tək bir kəndindən 4 nəfər öldürülüb. İddialara görə referendumdan sonra bir ay müddətində sakinlərə seçimlərini etməklə bağlı çağırışdan azərbaycanlılar bəhrələnmək istəyiblər və Ukraynanı seçiblər. Bunda məqsəd isə Avropaya keçmək, yaxud oradan vətənə qayıtmaq, yaxud da ki, qaçqın kimi Avropa Birliyi ölkələrində yaşamaq olub. Yayılan iddialarla əlaqədar mətbuatın sorğusuna Xarici İşlər Nazirliyindən məlumatların araşdırıldığı bildirilib.